8 Noyabr zəfərini dəmir yumruğa çevrilmiş milli birliyimizin simvoluna Bərdə Regional Mədəniyyət İdarəsi Bərdə şəhər 3 nömrəli uşaq musiqi məktəbinin şagitlərinin təşkil etdikləri Yaşa Yaşa Azərbaycan adlı flash mobla nümayiş etdirdilər. Flash mobu məktəbinin musiqi ədəbiyyatı müəllimi Təranə Kərimova hazırlamışdır. Toplum parıltısına çevrilən bu flash mobda musiqi məktəbinin 90 nəfər şagirdi çox böy həvəslə və qürurla iştirak etdilər. Dünya şöhrətli xanəni Dalim Qasımovun ifa etdiyi Yaşa, yaşa Azərbaycan mahnısının sədaları altında, əllərində xarı bülbülün rəmzi olan dəsmallarla rəqsə hərəkətlər edən şagirdlər sonda zəfər sözünü sərgilədilər. Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi Vəsilə Xan Mövsümova məktəbin şagirdlərinin hazırladığı flash mobu bəyənərək məktəb direktoru Fəqani Əliyevin və digər əmək keçmiş müəllimlərin fəaliyyətini yüksək qiymətləndirdi. Vüsal Rafiqoğlu, Rauf Qarabağlı, Gülbahar Məmmədova, Aran TV Bərdə